Bismillahir Rahmanir Rahim. Bismillahirrahmanirrahim ve bih nestein. Rabbishrah li sadri ve yessir li amri ve hlul 'uqdatam min lisani yafqahu qawli. Allah'ın salamı olsun siz, aziz, dəyərli, möhtəram, büsbütün bizi izləyən, bizə qulaq asan Had TV kanalının tamaşaçılarına. O zərbimizdən diləy və istəyimiz budur ki, bu rəhmət ayı olan ilahi rəhmət ayı hesab edilən Ramazan el-mubarekdə etdiyimiz bütün dualarımızı, tutduğumuz orucuları, qıldığımız namazları, oxuduğumuz Quranları ali dərəcədə qəbul eləsin. Bu gün sizinlə bir daha ilahi rəhmət proqramında Ramazan söhbətlərini keçən söhbətimizin davamı olaraq peyğəmbərimizin xutbəsi əsasında edəcəyik. Əgər xatırlayırsınızsa, keçən verilişimizdə biz peyğəmbərimizin Ramazan-ül Mübarəkin gəlişi ilə bağlı söylədiyi xutbəsi ilə başlamışıq və bu hissədə bu calamda qalmışdıq ki, bu elə bir aydır ki, Bu ayda siz huwa shahrun duriitum ila ziyafatillah Allah qonaqlığına, Allah ziyafətinə dəvət almışsınız və cu'ultum fihi min ahli karamatillah və bu ayda Allahın xüsusi ikramına, onun xüsusi rəhmətinə, diqqətinə yönəlmisiniz deyə ifadə keçirdi. Bəli Quran-ı Kərim məntiqi ilə də və hədislərimizə də baxdıqda Ramazan ayı elə Ziyafatullah, Allahın ziyafəti, ilahi ziyafət ayı da adlandıra bilərik. Yəni bu ayə rəhmət ayı, Şəhrur-rəhmə, Şəhrur-məğfirə, bağışlanma ayı, bərəkət ayı və elə bir ayı da Ziyafatullah, Allah qonaqlığı deyə söyləmək Ola. Düzdür. İlk baxışdan deyə bilərsiz ki, axı qonaqlıq deyəndə adətən insanların fikrinə çeşidli xörəklər, çeşidli məhəllər, daha çox yemək və içmək mövzusu nəzərə çarpar ilk olaraq. Yəni adətən görürsən, bir yerə qonaqlığa dəvət alında, məsələn, axşam əgər dəvət almışsansa, Gün ortanı biraz yüngül edirsən ki, ə, axşama qonaqlıqda daha ə, belə deyək də, orada olan xörəklərdən, taamlardan, süfrədə olan nazik nemətlərdən istifadə edəsən. İndi sual yarana bilər ki, axı buna necə qonaqlıq demək olar? Necə ilahi siyafət aiddir ki, acmısan xörəy yemək olmaz. Susamısan Suits məyul olmaz. Axı bəs bunun ilahi ziyafət ayı haras oldu? Bəli. Düşündürücü bir sualdır. Biz onsuz da yarandığımız gündən ana bətnindən ta öldüyümüz günəcən Allahın qonağı sayılırıq. Ana bətnində ana bətnində ikən körpənin necə qidalanması dünyaya gəldikdə süd vasitəsilə qidalanması ümumiyyətlə e, biz bütün bu yaradılışa baxmış olsa biz Allahın o ruzi sıfrasının kənarındayıq, Allahın qonağıyıq. Amma bu ayda qonaqlıqdan məqsəd mənəvi qonaqlıqdan söhbət gedir. Şəhrun və duitum iləfə yafətullah Bu elə bir aydır ki, Allah ziyafətinə, Allah qonaqlığına ki dəvət almışsınız. Burada mənəvi qonaqlıqdan söhbət gedir. İnsanın bir zahiri paçlığı var, bir daxili paçlıq. Zahiri paçlıq təbii ki, o da əhəmiylidir. Amma mühüm olan insanın daxili paçlığıdır, onun ruhu saflığıdır. Əgər bir insanın İç dünyası xarabdsa, onun ruhu xarabdsa, çirkabə bulaşıbsa, saf deyilsə, o zahirən gigiyenik baxımdan əgər təmiz olsa belə, onun əməl və fikirləri onu çirkabə bulaştıracaq və pis, neqativ sözlər, hərəkətlər etməyə vadar edəcək. Mühüm İnsanın ruhi hissəsidir, ruhun saflığıdır. Çünki əxlaq əsl həqiqətdə insanın ruhunun tərbiyəsidir. Ola bilər, biri cəmiyyətə görə, olduğu mühitə görə zahiri baxımdan o ədəb kriteriyalarına, o şərtlərinin riayət eləsin. Məsələn, böylərin yanında nalayiq ifadə işlətməsi xoşa gəlməz hərəkət etməsin. Əgər onun ruhu tam safdaysa və pak və pakizə değilsə, təklikdə olanda və ya xud münbit şərait düşəndə o xoşa gəlməz ifadə də işlədəcək və xoşa gəlməz hərəkətlər də edəcək. Ona görə bizim bir çayınatda görünən simamız var. Fiziyoloji baxımından hər bir insanın bir görünüşü var və çayınatdakı hər bir insanın da özünün bir daxili kainatı var. Hərənin bir öz iç dünyası var. Ona görə biz çayınatdakı insanlar bir-birimizi zahiri görkəmcə görə bilərik, amma bizim iç kainatımız, iç dünyamız bizim özümüzə və Allahımıza bəllədə. Və bu söhbətimizdə də tam köklənirik o rə ki hədis-i şərifdə peyğəmbərimiz insanlara xitab edərək ya ey yuhannas, ey insanlar. Elə bir ayə ilə qarşılaşırsınız ki, və ya elə bir ayə daxil olursunuz ki, du'itum fihi ila ziyafetillah. Bu ayədə Allah qonaqlığına, Allahın ziyafətinə dəvət almışsınız. Dünya qonaqlığında biz baxırıq, görürük, adətən bir toyə getdikdə, bir nişana getdikdə, bir ümumi bir istənilən toplantiyə getdikdə biz saçımıza, saqqalımıza, indi xanımlar olsa bir az da ə, o bəzək, düzəy hissəsində daha çox vaxt ə, keçirirlər. Yəni son dərəcə Diqqətli. Əgər bizim geyimlər içərisində 3-4 çeşidimiz var, misal olaraq az və ya çox. Bizi hansı daha xarizmatik, daha görkəmcə, yaraşıqlı göstərirsə, onu geyinirik. Əgər ətirlər içərisində daha onun qoxusu qalıcı olan və qoxusu xoş olan, tərəfi yormayan, incitməyən ətrimiz varsa, onlardan istifadə edirik. Və bəzən bərbərə və yaxud xanımlar gözəllik salonuna gedərək daha gözəl görünməyə, daha yaraşıqlı görünməyə can atır. Gəlin səmimanə özümüz özümüzə bu sualı verək. 1 saatlıq iştirak edəcəyimiz toyda, bu saatda, nişanda, tədbirdə, toplantıda Ora fizioloji baxımdan hazırlaşdığımız qədəri, ona ayırdığımız vaxt qədəri Allah qonaqlığına özümüzü hazırlamışıqma? Axı dünya ziyafətlərinə biz can atırıq, can fəşanlıq edirik. Bəs yaxşı, Allah əgər bizi dəvət eləyibsə, Allahın çağırışına biz necə cavab verərik və Allahın qonaqlığına biz özümüzü necə hazırlayırıq. Və bu qonaqlıqda təbii ki, nə bahalı ətirdən istifadə etmək, nə bahalı bir geyimlən istifadə etmək gərəkilmir. Bu qonaqlığa qəlbi səlim, salim bir sağlam qəlbi götürmək və bir də əxlaqi keyfiyyəti özündə formalaşdıraraq ruhu saflaşdırıb təmizlədəb bu ziyafətə qatılmaq gərəkdir. Çünki bu ziyafətdə ju'iltun fihi min ahl karamatillah, yəni ruzunu xalq edən, büs bütün bəşəriyyətə, onu tanıyan və tanımayan hər kəsə ruzi verən Allahın qonağıdır. Yəni bu süfrədə birdən qonaqların sayı çox olar, çatmaz deyə belə bir şey yoxdur. Uca Rəbbimizin sonsuz rəhməti və mərhəmət sahibi olduğundan biz bu aya çalışıb saf bir qəlbilə gözəl bir əxlaqla daxil olmalıyıq. Təbii ki, əxlağı gözəl olan insanın çevrəsində ətrafında insanlar toplaşacaq. Əgər sən qaba olsan, tünd xasiyyətli olsan, sənin ətrafından onlar qaçacaq. Yəni biz Ramazan el-mubarakdə oruc olduğumuz halda Həm də əxlaqi keyfiyyətlərimizi qoruyub saxlamalıyıq. Aqressiv insanlarla danışmamalıyıq, əsəbi halda onlarla rəftar etməməliyik. Məsələn, bəzən görürsən ki, aşırı bir siqaret çəkən, bu Ramazan-ül Mübarəkdə oruc olduğu halda insanları acıyır və ya sərt cavablar verir. Bu İslam əxlaqı ilə uyğun olan bir şey deyil. Necə ki, mübarək Qur'an-ı Kərim-in Ali İmran surəsinin 159-cu ayəsində peyğəmbərimizə Uca Rəbbimiz buyurur ki: "Ələv kun təfaddan ghalizül qalb lən faddu min fazlik min havlik". Ələv kun təfaddan ghalizül qalb. Ya peyğəmbər, əgər sən tünd xasiyyətli olsan, sərt danışsan, təbii ki, lən faddu min havlik. Sənin bu hərəkətinə görə insanlar sənin çevrəndən dağılışacaqlar. Deməli biz bu ayədən özümüzə alacağımız notlar, smarcılar bundan ibarətdir ki, əgər insan ailədə, kollektivdə, cəmiyyətdə tünd xasiyyətli olarsa və sərt olarsa, əminliklə onun ətrafında olan insanlar ondan uzaqlaşmağa fə dağılışmağa məruz qalacaq. O səbəbdən çalışmalıyıq, insanlar bizim ətrafımıza toplaşsın deyə biz mülayim və səbrlə, təmkinlə insanlarla keçinək. Və günün duasında da belə bir ifadə keçir. Təbii ki, artıq İlahi Rəhmat proqramının biz İkinci verilişində sizlərlə qarşılaşırıq və günün duasında belə bir ifadə keçir: "Allahumma qarribni fihi ila mərdatık." Ey mənim Allahım, məni bu gün sənin razı qalacaq işlərinə və səni razı salacaq əməllərə müvəffəq et. Yəni büs bütün gördüyüm işlər, danışdığım sözlər sənin razılığını əldə etməyə səbəb olsun. Vacənnibni fihimin səxətikə və niqmatik. Ey mənim Allahım, bu gün məni öz qəzəbinə, əzabına səbəb olacaq ifadə və hərəkətlərdən uzaq tut. Yəni belə bir hərəkət etməyim, elə ifadə söyləməyim ki, O sənin qəzəbinə səbəb olsun. Və vəffiqni fihi liqiraət ayatik. Ey mənim Rəbbim, bu gün mənə sənin kitabın olan Qurani Kərimi oxumağa kömək ol və vəsilə ol. Bəli, mübarək Ramazan ayı eyni zamanda da əziz tamaşaçılarımız, Quran ayıdır. Quranın baharıdır və digər aylara nisbət, ilin günlərinə nisbət bu ayda biz Qur'anı çox oxumalıyıq. Və uca Rəbbimizdən diləy və istəyimiz budur ki, bu günümüzdə Ramazan ayının 2-ci günündə etdiyimiz bütün duaları, qıldığımız bütün namazları, tutduğumuz orucları və xüsusilə də oxuduğumuz Quranları bizdən ali dərəcədə qəbul eləsin. Bəli Allahın çalamı qəlbin, ruhun saflaşmasına və təmizlənməsinə səbəb olan bir vəsildir. Allah daimə Quran oxumaqla qəlbimizi saflaşdırsın. Assalamu aleykum və rahmetullah və bərəkatu.